Salam, hər vaxtınız xeyir olsun kanalımızın dəyərli izləyiciləri. Bu gün sizə Masazır qəsəbəsində əla təmirli, kupçalı 3 otağlı gözəl bir həyət evin təqdim edirəm. Evimizin çöldən görünüşü belədir. İnli küçəsi var. Hündür, təmiz havalı, gözəl bir ərazidə yerləşir. Masazırda Akim Abbasov küçəsi, metrodan gələn 569 nömrə marshrut xəttindən 100 metr məsafədədir. Qazı, suyu, işığı, mərkəzi kanalizasiya sistemi hamsa var. Çox gözəl bir evdir. Gözəl bir məhəlləsi var. Və qeyd etdim ki, bu tipdə bu qiymətdə tikilib təmir olunmuş evlərin çərçivəsində ən geniş otaqlısı, ən yaxşı təmirə malik olan əla bir evdir. Həyətinə də rahat maşın yerləşir. Kürsülü evdir. Evimizin 2 metr hündürlüyündə hündür bir zildəmsi var. İlk öncə mən sizə evimizin zildəmsini təqdim edim. Baxın belə bir gözəl zildəmsi var. Yerdən 2 metr hündürlüyündədir. Beton kolonlarla tikilmiş bir evdir. Burada gələcəkdə istəsəz, yəni bir yerdən bir az da çıxartdırıb torpağından otaq kimi istifadə edə bilərsiniz. Və hətta ki burada polka düzəldib Avadanlıq yığmaq üçün böyük bir ərasi var. Yəni həqiqətən də bu tipdə, bu qiymətdə olan evlərin çərçivəsində belə bir hündür zilisdəmisi olmur. Otaqları da genişdir. Səliqəli təmiri var. Həqiqətən də çox keyfiyyətlə tikinmiş bir evdir. Qapıları da yaxşı qapılardandır. Təmir çox zövqlə olunub. Evin damına da çıxmaq olur. Sağda yerləşir evimizin belə bir geniş Bey şıqlı, əla təmirli qonaq otağı. Talanda spotda quraşdırılıb. Həqiqətən də çox geniş bir evdir. Konsol xəttindən tutmuş televizor xəttinə kimi hamısı çəkilib. Kombi sistemi çəkilib. Qaz, su, işıq, kanalizasiyası var. Yaxınlıqda telefon və internet xətti də mövcuddur. Qonaq otağımızın uzunluğu 7 metr, eni isə 3 metrdən artıqdır nin rahat 21-22 kvadrat qonaq otağı ölçüləri var. Həqiqətən də genişdir. Yəni deyə bilərəm ki, altı qarajlı tipli tikilən evlərin çəsindən də böyükdür. Burada yerləşir evimizin salonzeli çox gözəlsəliqəli təmirli olan. Burada yerləşir evimizə yataq otaqlarından birincisi. Evimiz Havalı evdir. Bu otağın da ölçüləri 3,5 * 4-ə. Bu yataq otağının ölçüləridir. Qapıları da yaxşı qapıda bir daha qeyd edim. Ağır, keyfətli qapılardandır. Yəni digər evlərdə olan 150-160 mm-lı qapılardan deyil. Burda yerləşir evimizin digər bir yataq otağı. Baxın, bu yataq otağının ölçüsü 3,5 enində 4 metr isə uzunluğundadır. Yəni, rahatlıqla yataq dəstəyi yerləşdirib hərəkət etmək üçün böyük bir sahəsi qalır və qeyd etdim ki, hər bir yataq otağına da televizor üçün xətt çəkilib. Və sonda evimizin baxın belə bir mətbəxi var. Mətbəximdə gözəl görünüşü var. Həqiqətən də çox səliqələri təmirlə olunmuş gözəl bir evdir. Mətbəxinin eni deməli, hörmətli izləyicilərimiz, deməni 1 2 3 Hardasa 10 kvadratdakı evimizin mətbəxidir. Yəni bura da rahat mətbəx mebeli yerləşir, stol var, stol, stol qoymaq üçün yeri qalır. Qiymət 45.000 manatdır. Real alıcıya endirim olacaq. Nağş şəkildə satılır. Məsləhətli evdir, gözəl aurası var, müsbət auralı bir evdir. Səliqəli təmir və keyfiyyətli tikintisi. Əlavə məlumat üçün zəng vurub maraqlana bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.